Xəbər verdiyimiz kimi, ötən gün xalq artisti Nazpəri Dostəliyevanın oğlu dünyasını dəyişib. Big Az xəbər verir ki, hər kəs kimi bu xəbərdən çox biznes nümayəndələri də sarsılıb. Onların əksəriyyəti sosial media hesablarında bu xəbərlə bağlı paylaşım ediblər. Nadir Qafarzadə də Instagram hesabında xalq artistinin fotosunu paylaşaraq, "Bugün eşitdiyim ən şok edici xəbər oldu. Nazpəri xanım, sizə təsəlli etməkdən çox acizəm. Sözüm bitib, dilim quruyub. Dünən bir yerdə dedik, güldük. Bugün xəbər mənə dəli etdi. Allah sizə səbir versin. Böyük dərddir. Allah heç bir valideynə bala dərdi verməsin." Sözlərini yazıb.